Yox, elə hər pis qazının başı kəsilsə, onda da axırı necə olar? Onları tərbiyələndirmək lazımdır, onları yoldan döndərmək lazımdır. Yəni, ictimaiyyət biraz ona başqa münasibət göstərməlidir. Baş kəsməklə iş düzəlməz. O düzgün demir. Siz müğənniyə bu açıqlamasını şiddətə çağırış kimi qəbul eləmişsiniz? Yox, elə, əlbəttə elə o çağırış kimi bir şeydir. Bizim müğənnilərdə var da, onların axı biraz o nətər deyim. Onların savadı mənə elə gəlir ki, elə ancaq onu deyə bilər. Müğənni Nadir Qafarzadə Qafqaz Info saytına verdiyi müsahibəsində bildirib ki, pis qadının başı kəsilməlidir. Bugün şəhər sakinləri arasında sorğu keçirdik. Görəsən onlar qadına şiddətə necə münasibət göstərir? Onun şəxsi fikridir, təbii ki. Hər hansı şəxsi fikri ola bilər. Yəni, qadının başını kəsməyi sizə insanın şəxsi fikrindən asılıdır. Yəni, kimin şəxsi fikri icazə verirsə gedib kəsməlidir qadının başını? Yox, təbii ki, yox. Təbii ki, yox. Siz özünüz qadın... olsanız pis qadını necə cəzalandırırsınız? Sadəcə onu cəmiyyətdən uzaqlaşdırmaq lazımdır. Özünüzə ətrafından uzaqlaşdırmaq lazımdır. Baş kəsməklə iş düzəlsəydi, nə var idi ki? Cəmiyyətdən uzaqlaşdırmaq deyəndə, qapalı otağa öz cəmiyyətindən, yəni sən ondan uzaqlaşırsan sadəcə. Yəni, ətrafından uzaqlaşırsan. Şiddətə münasibətiniz necədir? İnsan olan kəs heç kimə şiddət etməməlidir. Ülvilik, sadəlik, həyat düzgün başa düşmək çox gözəldir. Həm qadın kişini incitməlidir, həm də kişi qadını incitməlidir. Mehriban, sağlam münasibət insanların həm öz həyat tərzini, həm yaşam tərzini, həm də evladların tərbiyəsi deməkdir. Cəmiyyətdə hörmət deməkdir. Bu yaxınlarda Nadir Qafarzadə Qafqaz İnfoya açıqlama verib ki, pis qadının başı kəsilməlidir. Buna münasibətiniz necədir? Mən kimin haqqı, kimisi haqqında biz mülahizə yürüdük dedikləri, onun istəyir gərgin vaxtı, istəyir heç ad çəkmək istəmirəm, siz ad dediniz. Belə münasibətlər, mən şəxsi münasibətləri təhlil eləmək fikrində deyiləm. Mən öz münasibətimi bildirdim, başqa sözüm yoxdur. Şiddətə münasibətiniz necədir? Qadını nəyə? Şiddətə, döyməyi, vurmağı. Çox pis. Qadını döyərlər. Qadın başqa təyinatlar üçündür. Qadın gözəllikdir, qadın həyatdır. Qadını vurmaq olmaz. Bu yaxınlarda müğənni Nadir Qafarzadə Qafqaz İnfoya açıqlama verib ki, pis qadının başı kəsilməlidir. Buna münasibətiniz necədir? Birinci növbədə Nadirin özünün başı kəsilməlidir. Çünki o heç nə müğənnidir, nə də kişi deyilmiş. Qadına sualınıza cavab verə bilmirəm axı. Şiddət yəni döymək, vurmaq necə münasibətdir? Yox, məndə mehribançılıq tərifəsi üçün. Qadına xeyirliyinə məndə hörmət, izzət hamısı qəşəng. Bu yaxınlarda Nadir Qafarzadə Qafqaz İnfoya açıqlama verib ki, pis qadının başı kəsilməlidir. Bu haqda nə düşünürsünüz? Pisdir, qoy üçün qoy getsin, yaşasın, aralıdır. Sənə nə üçün var ki? Qadına şiddətə münasibətiniz necədir? Yalan. Qadına şiddətə münasibətiniz yalandır. Yəni sizcə qadın döyün, söylməlidir. Niyə? Söylüməsin, söylüməsin. Qanunu rəyət eləsinlər. Nasıl qanunlar? Elə qadınlar, qadınlarla olan cəhətdə özünü normal aparsın, normal geçsin, tez gəlsin, tez gəlsin. Nə demək olar? Cəmiyyətdə belə bir fikir yarandı. Yaxşı at özünə qamçı vurdurmasın. Siz də bu fikir dolanlardansınız? Yox. Bəs niyə deyirsiniz qanunları yayılmaz? Qanuna rəyət eləmək lazımdır, qanunsuz şey olar. Bu qanunlar sırf qadınlar üçündür? Qanunlar kişilər üçün də, adamlar üçün, hamı üçün də eyni bir şey olmalıdır. Kim tərəfindən yaradılıb bu qanunlar? Dövlətimiz tərəfindən. Sırf dövlətdə qoyulan qanunlardan söhbət getirir, cəmiyyətdəki qanunlar? Cəmiyyətin özün qanunları da var. Da qadın özünü qadın kimi aparsın, kişi özünü kişi kimi aparsın. Onun geyimi, çəzini, onun sənə davranışı, hamısı bu cəmiyyətin öz qanunlarıdır. Yəni, bunlara riayət eləmirsə, döyülməyi normaldır? Riayət edilməsə, başa salmaq lazımdır, demək lazımdır ki, nə bilən, bu yol olmaz da. Bu yaxınlarda müğənni Nadir Qafarzadə Qafqaz İnfoya açıqlama verib ki, pis qadının başı kəsilməlidir. Bu haqqda nə fikirləşsin? Düzgün deyil. Niyə qadının başını kəssən, onu başa salmaq lazımdır. Göstərmək lazımdır yolunu. Eləmək, başını kəsdən olsun, o bir ondan da pis olacaq. Onu bıraxsınlar Allahın iqtiyarına da, özü bilər nə ilə, nə ilə, nə ilə. Onu
Ağlı varsa elə şeylər eləməz. Ağlı yoxdursa o da Allahın ümidinə bıraxmaq lazımdır ki, özü biz insan yaratmamışıq ki, insanın başında keçək. Nadir Qafarzadən bu müsahibəsini şiddətə çağırış kimi qəbul etmişsiniz? Yəni, Nadir nə fikirləşibdir beləncinə? Ona heç pristopla verən adamı da belə söz deməz. Ancaq Nadir də fikirləşib. Nəsə, ola bilər. Nə düşünürsünüz? Onun öz fikridir. Meylə gəl ki, bizim dövlətdə elə şeyə ehtiyac yoxdur. Biz Azərbaycanda yaşayırıq, müstəqil Azərbaycanda yaşayırıq. Bizim özümüzün savadımız, həyat düşüncəmiz var. Sizcə Nadirin fikri elədirsə, Nadir kimi eyni fikirləşənlər üçün normaldır qadın baş kəsmək? Xeyr, normaldır. Yəni, bir vətəndaş kimi buna reaksiyanız necə olar? Vətəndaş kimi hər ən öz fikir var. Fikir azarlığı var. Azar, bəli, bəli. Qadın başı kəsmək fikir azadlığıdır sizcə? Yox, onun öz fikridir. Qadın başı kəsmək demirəm, qadın başını kəsmək olmaz. Qadın, o insandır, Allah yaradıb hamını. Cinayət. Siz nadir bu açıqlamasını şiddətə çağırış kimi qəbul etmirsiniz ki? Yox. Sizə şiddətə çağırış etmir? Yox, yox, ehtiyac yoxdur ona. Şiddətiniz necədir? Yaxşı. Qadın çox... şiddətə münasibətiniz yaxşı? Yaxşı. Şiddətli siz nə deməkdir? Şiddət yox. Şiddət qadını vurmaq dövmək. Yox, yox, ona yox, olmaz. Qadına qaldım, olmaz. Nabat hürmət. Mehriban olanmaq lazımdır, hürmətdir. Şey almaq, oraya nə istə, sonra vermək lazımdır. Deyim olsun. O işlərə yox. Bu yaxınlarda Nadir Qafarzadə Qafqaz İnfoya açıqlama verib ki, pis qadının başı kəsilməlidir. Bu haqda nə düşünürsünüz? Yox, o çıxı, nə bilim, o... Yox. O barədə bir söz demərəm, onun öz işidir, öz işidir. Öz işidir onun, yox. Öz işidir, yəni öz işidirsə kəsəblərdə qadının başı. Yox, da indi onu... Deyir, meşə çatqalsız olmaz, olmalıdır, yaqın ki, elə də olmalıdır.